Hər vaxtınız xeyir olsun. Sifətlə bağlı olan bir testin izahına da baxaq. Deməli, açıq qırmızı sözü açıq aydın sözünə fərqli olaraq nöqtələrin yerinə yazıla biləcək fikirləri müəyyən edin. Əvvəl açıq qırmızı ilə biz tanış olaq. Deməli, açıq qırmızı nədir? Azaltma dərəcəsidir və azaltma dərəcəsi olaraq açıq sözündən, çoxaltma dərəcəsi olaraq tünc sözündən sonra gələn nə olmalıdır? Rəng bildirməlidir. Deməli, açıq qırmızı azaltma dərəcəsindədir. Amma açıq aydın adi dərəcədir. Səbəb çünki açıqdan sonra gələn rəng bildirməlidir. Baxaq, indi açıq qırmızıda nə var ki, o açıq aydında yoxdur. Baxaq, mürəkkəb sifətdir. Hər ikisi mürəkkəb sifətdir, götürmürük. Azaltma dərəcəsindədir. Açıq qırmızı azaltmadır. Bəli, açıq aydın isə adidir. Ona görə ikini götürmürük. 3-ə baxaq, cümlədə təyin kimi işlənə bilir. Bəli, məsələn, ikisini də işlədə bilərik. Deyirəm ki, açıq aydın kəlmələr seçirdi. Bir də açıq qırmızı paltar geyinmişdi. Deməli, hər ikisini təyinlə işlənə bilər. 3-ü götürmürük, 4-ə baxırıq. Tərkibdə ğ səsinin qarşılığı işlənibdir. Q səsinin qarşılığı hansıdır? X. Deməli, açıq qırmızı sözündə qdan sonra q samiti gəlib deyə, burada x samiti işləndi. Amma açıq aydın sözündə qdan sonra sait gəlib deyə, q-ğya keçdi. Deməli, açıq qırmızıda x var, açıq aydında x yoxdur. Deməli, 2-4 düzdür. P-li xəbərli cümlədə işlənə bilməz. Bayaq nümunə işlətmişdim ki, o açıq aydın kəlmələr seçirdi, fe'li xəbərli cümlədə işləndi. Bir də deyirəm ki, açıq qırmızı paltar geyinmişdi. Yenə fe'li xəbərli cümlədə işlədə bildik. Deməli, cavabımız oldu B variantı.